Bel yırtığı, beldə olan fəqərələr arasında yerləşən qırdaq mənşəli diskin yırtılması nəticəsində əmələ gələn xəstəlikdir. Bel yırtığının əsas yaranma səbəbləri artıq çəki, ağır fiziki işləmə, müxtəlif növ genetik faktorlar, zərərli vərdişlər və müxtəlif məişət və idman travmalarıdır. Bel yırtığının əlamətləri bel ağrısı, beldən ayağa doğru yayılan ağrı, ayaqlarda uyuşma, keymə hissi, ayaqlarda qüvvəsizlik və yerişin pozulmasıdır. Daha ağır hallarda isə silik bəniyyətçinin pozulması əlamətləri də görülə bilir. Bel yırtığının müalicəsi iki üsulla aparılır. Konservativ müalicə üsulları və cərrahə əməliyyatlı müalicə. Konservativ müalicə üsulları dedikdə, dərman müalicəsi, fizioterapiya, manual terapiya və s. üsullar nəzərdə tutulur. Bel yırtığı zamanda aşkarlanıb düzgün müalicə olmazsa, müxtəlif növ fəsadlara səbəb ola bilir. Bu fəsadlar keçməyən ağrılar və müxtəlif növ əlilliklərlə özünü büruzə verir. Hətta belə xəstələrdə əməliyyat olunduqda belə bəzən bu fəsadlar aradan qaldırıla bilmir.